Bu pərvizdir, bədbax pərvizdir bu. Pərviz, davam et, bu nəyinə fikir versin sən? Bədbax şeydir. Əbu seçdi bunu adı. Yazıq, yazıq Rusiyada deyib, fədə atası yadına düşüyüb, ata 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 demək istəyir. Yığ danış, Mamet, yığ danış. Danış, mənə danış, seçdi bunu adı rüyü, danış. Fədə, axşam sən çıxdın, ey Fədə. Fədə, axşam sən çıxdın, ey Ramın üstümüzdə ne sənət arabası yapışdı. 25-in 2-yə getdi, 1-ə getdi. Allah yox, Ramin nətər qızdı, Allahın dostu Fədə, sənin çox pis qızdı da, sən istədin başqa sözlər yazan. Prosta yazmadı. Yazdı belə, Fədə, mənə nəyəsi yaxşıdılar. Fədə çıxdı, sıfıra düşdü, deyirəm, Allah sıfıra düşmə deyə, Fədə çıxandan sonra hamımız qoşdunuz. Səni 36-21 pas 21. Mami, sən Eşən telefonuna şey, Eşən ikinə şey çəkər, Tretista. Sən Eşən kimi elə çək. Olsun da. Va, Eşən telefonuna. Aknava rejimi elə çək. Aknava rejimi elə, Mami. Sen de yaxşı oynayır, fəzli ox. Niyə ki? Malik. Sağ ol, yaxşı ol. Mamed, ona deyim neyle Mamed? Manitola şəhərdə o pusqun yan var, boş yer orta. Orada svoj stvan var.